Old Gamer'dan hər kəsə salam, FIFA 17 Qalatasaray karyerasının növbəti bölümünə sizlərləyəm. Ötən bölüm Beşiktaşda çox çətin bir maç oynamışdıq. Bu bölümdə isə Trabzonspora qarşı oynayırıq. Hər şey hazırdır artıq, maça keçə bilərik. Bu arada oyunla bağlı öz fikirlərinizi videonun altındakı şərh bölməsində və yaxud Facebook ünvanımıza bizə bildirməyi unutmayın. Və maç başlayır artıq, Türk Telekom arenadayıq. Qalatasaray Trabzonspora qarşı çətin bir maç bizi başlayır. Və maç başladı, uğurlar Qalatasaray. Topu ələ keçdik, Snyder Yasin Öztəkinə verdi, Yasindən Karni, Podolski gözəl pas verdi, Podolskinin zərbəsində. Qapıcı gözəl oynadı. Üçün zərbəsi Snyder, Karol var, vurdurmadılar, Bruma topu ələ keçdi. Cərməyin əsası daxil oldu, qapı qarşısı ötürmə Yasinin zərbəsi top qapıcıda qaldı. Trabzonspor hücuma çıxmağa çalışır. Rodariga istiqamətində ötürmə, yoxuşlu topu götürdü. Almaq lazımdır, Lionel Karol ala bilmədi Sirildonla. Çecu var, Çecudan da keçdi. Robertson ne elədin sən? Mehmet Ekici və çox təəssüf 1-0. Castillo. O yaman pis keçdi Castillo. Bruma var, Bruma aldı topu. Bruma amma səhv ötürmə Rodaya gəldi. Mehmet Ekici ofsayd yoxdur. 2-ci və 2-0 etdi. Belə olmaz. Mehmet Ekici dublə imza atdı. 2-0 öndə də Trabzon. Podolski topadır Bruma. Bruma dayandı, qapı qarşısı ötürmə, Podolski var, Podolski başda zərbə və 2-1. 2-1, qoladan bir nəvədən çıxdıq. Hə, ardı gəlsin, 2-1. Çox gözəl ötürmə verdi Bruma, Podolski də eyni gözəlliklə başda zərbə və 2-1. Bərabərli üçün gəlir, Robertson sağ cinahdadır. Robertson qapı qarşısı ötürmə lazımdır. Dayandı, ötürmə, gəldi. Ay, alınmadı, müdafiə və qapıcı. Onur Qıvraq topun sahibi oldu. Onur, Oğuzhan Şahan, Mehmet Ekici, topu aldıq gözəl. Qaridan Burmaya, Burma. Gözəl imkan var. Ay, zərbə alınmadı. Trabzonspor topu ələ keçirdi, Onazi. Joao Pereira ötürdü, bütün komanda ilə hücumdayım, ona görə boşluqlar verirəm. Castillo, Karol var orada, Karol, ne edirsən, al o topu, Karol, belə eləmə, Rodallega və... Qayda pozuntusu, Rodallega qaydanı pozmuşdu. Son saniyələrdə artıq, Trabzonspor hücum var, Olcay Şahan qapı qarşısı Rodallega, saxladı sinəsi ilə, döndü, amma Tom Kearney irəli getmək lazımdır, Tolga. Yax, maç bitdi, çox təəssüf, Trabzonspora məğlub olduq. Qəbul etməli ki, komanda uğursuzluq zolağındadır və nə qədər tez olursa olsun bu zolaqdan çıxmaq lazımdır. Artıq neçə oyundur ki, heç bir oyunumuz alınmır. Beşiktaşla 0-0, Trabzona məğlubiyyət. Bunlardan qaldırmaq lazımdır, ona görə də mən taktikada dəyişiklik edəcəm. Görək növbəti oyunda başımıza nə gəlir. Öz təklif və məsləhətlərinizi də videonun altında mənə bildirə bilərsiniz.
Taktikamızı dəyişdik, məşqimizi keçdik. Artıq növbəti oyuna hazırıq. Növbəti oyun isə Osmanlı Spor Klubuna qarşı olacaq. Ankarada səfərdə oynayacağıq. Çalışacağıq artıq bu oyunda qələbə qazanaq və uğursuzluq zolağından çıxaq. Artıq hər şey hazırdır və biz maça keçə bilərik. Osmanlı Spor da çox yaxşı komandadır. 1-2 Avroliqada çıxış etdi, çox uğurlu çıxış etdi həm də. Ona görə də asan bir oyun olmayacaq. Və maç başladı. Uğurlar Qalatasaray. Osmanlı Spor sol cəhətdən hücuma keçmək istəyir. Mərkəzə yönətdilər hücumu. Bifuma topladır. Mehmet Güven. Güven Bruma var idi qarşısında. Sağ cinaha verdi. Pinto. Bifuma zərbə. Muslera. Çox çətin bir topu idi. Çıxartdı Muslera. Endiaye müdafiədən qayıtdı. Hakan Balta. Wesley Sneijder. Osmanlı Spor əks hücumunu izləyirik. Umar topladır qapı qarşısı Bifuma. Ay ay ay, necə boş buraxdıq onu. Necə boş buraxdıq onu. Çox təəssüf, 1-0 oldu Bifuma. Qapı qarşısında bomboş dayanmışdı. Heç bir müdafiəçi onu saxlamırdı. O da asanlıqla qol vurdu. Sabri sağ cinahda topladır. Pintova qarşısında geriyə döndü. Qapı qarşısı ötməsi var. Podolski başla zərbə. Karze Maksas. Üçüncü zərbəsi qazandıq. Sneijder topun arxasındadır. Qapı qarşısına ötürmə gəldi. Karol, Karol zərbəsi. Karze Maskas. Tolga Ciyərci. Mərkəzdə irəliyir. Lukas Podolski ötürmə verdi. Podolskidən Erənə. Erən dərdi yox. Sağda Qarini gördü. Çox gözəl bir ötürmə. Qari, Qari, Podolski. Podolski ən qalda top istəyir. Qari, Qari. Qari özü vurdu ama çox zəif vurdu Qari. Heç belə zərbə gözləməzdim ondan. Osmanlı Spor hücum var. Luis Carlos topadır. Geriyə amma səhv ötürmə, səhv ötürmə elən dərdi yox. Lukas Podolski çox gözəl ötürmə daha. Lukas Podolski zərbə. Ay, Karce Maskas. Yenə gözəl vəziyyət idi. Heyf. Bruma ilə mərkəzdən hücuma çıxmağa çalışırıq. Podolski verdi. Podolski sol cinahda. Wesley Sneijder, Wesley Sneijder geriyə döndü. Top itirməmişik. Podolski topadır. Bruma ötürmə, Bruma zərbə və 1-1. Bruma. Hesab bərabərləşdi. Nəhayət hücumlarımız öz bəhrəsini verdi və Bruma hesab bərabərləşdirdi. Artıq qələbə topunu vurmaq lazımdır. Bifuma topladır. Sol cinaha ötürdü Umar. Umar topu əkəsidir. O, az qalsın Bifuma. Dublemiz atacı idi. Müdafiə yenə yatırdı. Qari topladır. Qari Rodriguez sağ cinahda sürətlə irəliyir. Tolga Ciyərci ötürdü. Tolga saxlamadan Vesli. Vesli cərimədəsi daxildir. Vesli qayda pozulub hakimin qərarı olacaq. Qırmızı karta penalti. Penalti. Penalti son dəqiqədə. 89-cu dəqiqədə penalti qazandıq. Wesley Sneijder-ə qarşı çobudluq və hakim penaltini göstərdi. Gözəl bir imkan var. Hesab 1-1-dir. 2-1 önə keçə bilərik. Podolski, Podolski gəldi. Podolski. Ay, Karce. Karce təkrar zərbə yer olmadı. Podolski, nə elədin sən? Karce, Karce bugün kabusumuza çevrildi. Və maç bitdi. Çox təəssüf, penaltidən yararlana bilmədik. Amma penaltidən əvvəl də vəziyyətlərimiz çox oldu. Alınmadı dostlar. Ümid edirəm ki, növbəti bölümdə bunların əvəzini çıxacağıq. Sağ olun, növbəti bölümdə görüşənədək.